Gördüyünüz kimi bak bu gecəni burada yatmışıq, qonşular sığınacaq verir. Nə qədər qonşu sığınacağında yaşamaq olar? Buna körpə uşaq yata bilərik burada. Göldə yaşamaq olar, ay kişi. Burada yaşamaq olar. Azərbaycan vətəndaşı da öyle bir. Gəlin gedin indi kuklamızın baxın. Baxın görün onun əvəzi. Bak yemeğimiz adımız burada pişir. Ay kişi burada yemek yemek olar bu xaraba kalmışlar. Gəlin indi girək içəri. Belə yaşamaq olar ha. Ha belə yaşamaq olar. Donguz xana bundan yaxşıdır. Burada insan yaşayar. Azərbaycan vətəndaşı yaşayar burada. Belə yaşamaq olar ha. Biz ne eləməliyik? Dərdimizi kimə deməliyik? Tavuzca boğaza yığılmış axı bu şəraitdə. Belə şey olmaz ay kişi. Rayon rəhbərliyi vecin almır. Akif Səlimov deyir mənim üçün paparamandır. Mənim vecimə durur. Haqq hesab ola. Üç. Ay qardaş, mən vətən uğrunda döyüşmüşəm ki, gəlin bir kimsə mənə burada köməkdarlıq göstərsin. Bizim devlətimiz var axı, bizim respublikamız var. Biz qalmışıq bu çöllərdə, bu qonşular kömək edib gəlib, ki, bu ağacları quraşdıraq, bu uşağı evi yığışdıraq bunun içində. Burada insan yaşayır, baxın da, əlacsız qalıb yapışmışıq bundan. Burada, bu baxın da, bu köhnə hamı söküntüdür. Bundan ev quraşdırmaq olar. Nələş qalmışıq, biz nələş qalmışıq, nə qalmalıyıq, kimə deməliyik? Qaydına qalan yoxdur, qardaş milləti. Davuca boğaza yığılmışıq axı. Neyin eməliyik, bax, özümü intihar eləməliyəm, neyin eməliyəm mən? Mən döyüşmüşəm ki, gəlin bu zulümları çəkin burada.